Prezidentin köməkçisi Hikmət Hacıyev Euronews telekanalına açıqlama verib, bildirib ki, Gəncədə baş verənlər Ermənistanın siyasi liderlərinin Azərbaycan xalqına qarşı növbəti soyqırım aktıdır. Bu Azərbaycanlılara qarşı Ermənistan siyasi liderlərinin törətdiyi soyqırmaqdır. Humanitar məqsəddə atəşkəs haqqında sənəd imzalanıb, amma növbəti gün Ermənistan silahlı qüvvələri sıx əhali yaşayan Gəncəni raket atəşinə tutub. Bu hərbi cinayətdir və növbəti dəfə Ermənistan tərəfinin riyakarlığını göstərir.